Assalamu alaikum değerli izleyiciler. Bugünden itibaren Beyine de podcastımıza start veririk. Ve podcastımızın ilk bölümüne hoş gelmişsiniz. Podcastımızın ilk bölümü Ramazan ayına təsadüf etdiyi üçün bu ayın mahiyyəti, faydaları ve düzgün qidalanma ilə bağlı danışacağıq. Mövzu ilə bağlı ətraflı məlumat almaq üçün hamımızın yaxşı tanıdığı Herba Medical Center'in baş həkimi, həkim fizioterapeut Füzuli Hüseynovu dəvət etmişik. Yazdım ki, oruç tutmaq istəyən insanlar oruçla bağlı problemlerimizi oruç tutan həkimlerden soruşur. Eğer o həkimin özünün içində bir iman yoxdursa, Allah qorxusu yoxdursa və yaxud da namaz, oruç haqqında bilgisi bir yoxdursa, aclıq haqqında bilgisi yoxdur, təbii bir mənalıdır ki, o sənə oruç tutmaq olmaz. Təsəvvür eləyə bilmirəm ki, belə də insan olar 15 dənə yumurtası. Birinci əvvəlcə dedim ki, oruç tut dedi, doktor sən nə danışırsan, mən ömrü boyu bir dəfə də oruç tutmamışam. Mən oruç tutsam ölürəm. Və insanlar da bundan qorxaraq ki, oruç tutmuyor, mən immun sistemim düşer, pandemiyaya görürüm, korona tutaram, ölürüm. Əksinə, bir ay oruçdan sonra insan vücudunda elə bir sağlam immunitet əmələ gəlir ki, heç bir korona tutmuş, heç bir virus ona üstün gələ bilməz. Yəni, götürəndə bütün namazı, sünnətləri ilə birlikdə 80 dəfə insanın beyni yuyulur. Hər gün 80 dəfə yuyulan beyində beyin xəstəliyi əmələ gəlir. Mümkün deyil əmələ gəlsin. Allah Teala deyib, oruç tut, tuturum. Bir ay tut, tuturum. Desəydi, 3 ay tut, tutacaq. Desə, 3 ay yeməyi yeməyəcək. Yəni, Allahdan gələn nə varsa, orada insan üçün heç bir ziyan ola bilməz. Biz onlara 5 manat xərcləyəndə Allah bizə 50 manat verir. Deyir, tarixə qutana qədər danışmasın. Avala, gətir bura telefon. Deyir ki, atayla 70 vəzarət qəsvar. Xoş gəlmişsiniz, həkim. Çox sağ olun. Dəyərli vaxtınızdan ayırıb dəvəti qəbul etdiyiniz üçün təşəkkür edirəm. Sizi köşkümüzdə görməkdən məmnunuq. Çox sağ olun. Podcastımızın ilk yayımı Ramazan ayında çatıb edir. Elə sizi də xeyirli və bərəkətli Ramazan ayı arzu edirəm. Çox sağ olun. Təşəkkür. Təbii ki, belə bir vaxtda sizə ən çox ehtiyac olan vaxt həkim tövsiyəsidir. Ramazan ayı ilə bağlı da xeyirli suallar olur. Burada təbii qidalanma falan vacib məqamlardır. İlk öncə sizin fəaliyyətinizdən başlayaq ki, elə bir zamanda fəaliyyətə başladınız ki, həkim iynə dərmanların daha çox yayğın olduğu, insanların daha çox o tərəfə meyilləndiyi bir vaxt idi və siz fəaliyyətə başladınız. Necə oldu, necə fəaliyyəti qurdunuz və hazırki durumdan razısınız mı? Çox sağ olun. Əvvəla sizə uğurlar diləyirəm. Düzdür, təzə başlamışsınız, amma belə deyərdim ki, gələcəyi xoş olan, insanlara faydalı olan, mənəviyyat sahətdən zəngin olan bir kanal olduğu üçün mən də qəbullandım, gəldim. Ona görə də uğurlar arzulayıram ki, inşallah ki, daha böyük nailiyyətlər əldə eləyəsiniz. Deməli, mən və ortağım, mən Hüseyn Füzuli və ortağım Ağayev Rəşad, biz bir oxumuşuq. Tibb Universitetini bir oxumuşuq, bir bitirmişik və bir də bu işə başlamışıq. 90 deməli 7-ci ildə belə deyək ki, sənədsiz işləmişik. 97-ci ildə biz universiteti qurtarmış cavan uşaqlar idik da. Bizim 23-24 yaşımız var idi. Hə. Və 98-ci ildə firma açdıq. Herba Flora firmasını açdıq. Yəni o vaxtı Azərbaycanda deyərdim ki, dərman bitkiləri heç bir aptekdə yox idi. Yalnız əllərdə zətdə belə satılırdı, çox primitiv şəkildə satılırdı. Bütün aptek şəbəkələrində satılanların hamısı xaricdən gəlirdi. Və biz də düşündük, indi cavan uşaqlara oturduq, məsləhətləşdik, Azərbaycanın bu qədər resursları var, təbii resursları var. Niyə görəm Azərbaycanın özünün bir tanınmış firması olmasın? Niyə Azərbaycan dərman bitkiləri bizim aptek şəbəkələrdə satılmasın? Avropadan gəlsin, Rusiyadan gəlsin, Ukraynadan və s. Yəni, bunları düşündük, başladıq. Yəni, başlamaq üçün də deyim, pulumuz da yox idi. Elə başla dedik, pulumuz adımız da yox idi. Belə bir vəziyyətdə başladıq. Çox çətinliklər çəkdik. Məsəl üçün, elə vaxt olurdu ki, bizə sifariş verirdi, məsələn, apteklər. O apteklərin, o vaxt tramvay işləyirdi. Biz aptekləri sifarişi aparmaq üçün 5 qəpik tramvaya verməli idi. Haradasa bir 5-10 kilometr gedək. Onu verə bilmirdik. Yəni, o dərəcədə bizdə pul yox idi. Yəni, elə tələbə kimi bir şey idik. Amma onu eləyirdik. Yəni, piyada da olsa gedib onu eləyirdik. Elə vaxt olurdu ki,
apteklərdən bizə 3 dənə, 5 dənə qutu sifariş edirdilər, amma biz onu çatdırırdıq. Yəni etibardan düşməmək üçün biz onları eləyirdik ki, etibardan düşməyək. Güvən qazanaq. Bəzi vaxtlar biz aptekə mal təşrif eləyirdik. Məsələn, bizim öz çaylarımızdan təşrif eləyirdik, bitkilərimizdən. Aptek deyirdi ki, yox, Rusiyancı daha yaxşıdır. Onda mən onu da pulum verirdim, baxmayaraq ki, pulum yox idi. Verirdim, o Rusiyan qutusunu alırdım. Mən bunları niyə danışıram? Bunları danışıram ki, bəlkə də bu cavan uşaqlar indi gələcəyə iş qurmaq istəyirlər, iş qurmaq istəyirlər, bunlara mütləq diqqət eləsinlər. Mən pulumu verirdim, aptekdən o həmin qutunu alırdım, Rusiyanın və yaxud da başqa bir dövlətin qutusunu. Onun ağzını açırdım, özümüzünkünü də açırdım. Və müştəri aptek müdürünə və aptek satıcısına deyirdim ki, bax, bu bizim maldır, bu da sənin satdığın maldır. Gör bunun keyfiyyəti bundan nə geri qalır, niyə almırsan bunu? Yəni o dərəcədə inad edirdik ki, amma alaldırırdıq. Yəni belə sonra yavaş-yavaş topdan satış depolarına getdik, onlar da satışa başladılar. Və yavaş-yavaş deyərdim ki, biz təxminən işə başlayandan bir 5-6 ay sonra artıq bütün apteklərdə, depolarda bizim mallarımız satılmağa başladı. Yəni bu proses düz 15 ilə qədər çəkdi. Yəni 15 ilə qədər çəkdi deyəndə ki, indi də gedir. 15 ilə qədər mən Rəşadla birlikdə Merboflora'nın böyüməsi ilə məşğul olduq. 15 ildən sonra mən məsələn özüm gördüm ki, artıq dərman bitkiləri müalicə sahəsi də boş qalıb. Yəni bu sahə də bir boşluqdur. Bu sahənin yerini üzr istəyirəm belə fırıldaqçılar, adam alladanlar tutub. Deyir, məsələn, mən bu oturan xərçəng müalicə eləyirəm, bu oturan nə bilim, nəyə müalicə eləyirəm. Sadəcə işlər ancaq adamları aldatmaq idi. Düzdür, işimiz qaydasına düşmüşdü, Herbaflorada artıq hər şey qaydasına düşmüşdü deyənə, Rəşad işin üstündə durdu. Yəni, yenə də ortaq, bax, indi elə bilərsiniz ki, ara-ara ayrılmışıq. Yox, o işin üstündə durdu və mən eyni zamanda müalicə işinə də başladım məşğul olmaq. Və müalicə işində artıq bir 12-13 il olar. Mən həm də müalicə işinə məşğulam. Və bu sahədə də böyük bir irəliləyiş əldə elədik. Allaha həmd olsun. Yəni, artıq bugünkü gündə Azərbaycanda mənim həm YouTube kanalım var, həm Facebook kanalım var. Təxminən bir 150 minə yaxın insan YouTube-da var. Bir 140 minə yaxın Facebook-da var. Telegram kanalımızı izləyirlər cəmaat. Telegram da var, Instagram da var, fizolihsinov.com saytım var. Məsələn, belə götürəndə elə bunları üst-üstə insanlara çatdırım şeyin götürəndə ayda bir 500 min insana qədər biz mənim məsələn özümün məsləhətlərimi götürə bilirlər. Bəzən 1 milyon da olur. Yəni bu böyük bir rəqəmdir. Deyərdim ki, məsələn Azərbaycanda mənim öz saytım qədər heç bir həkimə müraciət olan bir sayt yoxdur. Yəni, o dərəcədə insanların marağı var, insanlar dərman bitkilərini sevir, onunla necə müalicə olunmaq qaydasını, bax, o mənim paylaşdığım məsləhətlərdən şükürlərə götürürlər. Mən də çox məmnunam ki, insanlarımızı ən azından o ziyanlı şeylərdən biraz yönləndirib təbii vasitələrlə müalicə olunmağa başa sala bilmişik. Çünki bu dəqiqədə böyük bir təbliğat maşını işləyir. O süni dərman, sintetik dərmanların üstündə. Çox böyük firmalar var ki, bunların həddinə artıq böyük dünya səviyyəli firmalardır və dövlət büdcələri qədər böyük büdcələri var. Yəni, bunlar imkan vermir ki, təbii məhsullar bazara girsin, insanlar təbii məhsullardan istifadə eləsin, təbii məhsulların üstünə yazılır ki, istifadə qaydaları bunlara böyük məhdudiyyətlər qoyulub, hətta Azərbaycanın özündə belə bunlar qoyulmağa başlayıb. Yəni, bütün bu məhdudiyyətlərə baxmayaraq biz işləyirik və insanları da bilgiləndiririk, insanları da. Yəni, əslində qalanda biz Herbaflorada özümüz də sintetik dərman istehsal eləyə bilərik. Yəni, bizim ona imkanımız da var. Artıq biz Qafqazın ən böyük firmasına çevrilmişik. Hər ay biz 600-700 nəfərə ailəyə biz maaş verir. Yəni, böyük bir firmamız var bizim işdə. Böyük bir dövriyyəmiz var. Amma bununla belə biz yenə də o sintetik dərman bazarına girmirik. Yəni, insanları bu yüzdən, yəni, belə deyək ki, zəhərləmək istəmirik. Yəni, təbii məhsullarla həmişə işləmişik və təbii məhsulları da çalışmışıq ki, insanlara sevdirək. Bu proses tək Azərbaycanda getmir. Bu proses indi bu dəqiqə hal-hazırda bütün dünyada gedir. Və bütün dünyada həmin o böyük firmalar
Hər vəzlə çalışır ki, təbii məhsullar istehsal edən firmaları sıxışdırsın, insanları qoymasın məşhurlaşmağa. Yəni bir türlü maneələr yaradırlar. Biz də o maneələrin içində bu dəqiqədə belə deyərdim ki, əziyyət çəkirik. Məsələn, bizim belə məhsullarımız var ki, biz onun üzərinə istifadə qaydasını çox az dozada yazdırırlar bizə, qoymurlar. Bax, belə bir şeylər var. Dövlət səviyyəsində bunlara məhdudiyyətlər qoyurlar. Amma yenə də biz insanlarımıza bunu başqa vasitələrlə çatdıra bilirik ki, yox, bu qaydada deyil, siz bu qaydada istifadə edin. Belə, şükür olsun, hələ ki, yaxşıdır. Mən əminəm ki, bunda ən çox böyük rol oynayıb düzgün diaqnoz və etibar, güvən ki, yəni sizin gördüyünüz fəaliyyət nəticəsində insanlar bu fəaliyyətdən qaynaqlanaraq, yəni yönəldilər bu sahə, daha da təbii yolla müalicə almağa. Bu Ramazan ayı ərəfəsində bayaq qeyd etdiyim kimi bizim insanlar da adətən hərçənd ki ilk sualım ona bağlı olacaq ki orta yaşdan yuxarı insanlarda daha çox xəstəliyi, xronik xəstəliyi olur. Yəni belə deyək, təzyiq olur, şəkər olur. Baxmayaraq ki, onlar oruc tutmağa daha çox meyilli olsalar da canatçılardır bunlar. Amma sırf dediyim məsələlərə görə qorxub çəkinlər, fikirləşir ki, birdən yemək yemərəm, şəkərim qalxar, təzyiqim düşər filan. Yaxşı, bu insanlara yəni oruc Ramazan tutsunlar deyə, Ramazanda oruc tutsunlar deyə. Yəni səhhətlərinə zərər dəyməyəcək şəkildə siz nə tövsiyə verirsiniz? Necə oruc tutmalıdırlar? Necə qida almalıdırlar? İstirahətləri necə olmalıdır? Axşam mən elə siz deyirsiniz, Facebooka baxırdım. Gördüm ki, bir neçə suallar var. Elə hamısı belə bir suallar. Təzyiqim var, oruc tuta bilərəm. Şəkərim var, oruc tuta bilərəm. Çox kökəm oruc tuta bilərəm. Belə bir suallar var idi. Gördüm ki, altında məndən, yəni suallar mənə verilsə də bəzi adamlar məsləhətlərini də öz bildiklərini yazırlar da. İndi çoxsu deyir, yox sən tutma, sən tutma, sən tutma. Mən bir dənə axşam post paylaşdım bu axşam. Yazdım ki, oruc tutmaq istəyən insanlar orucla bağlı problemlərimizi oruc tutan həkimlərdən soruşun. Hə, bax belə bir paylaşdım bu axşam elə. Onu niyə paylaşdım mən? Deməli, bugünkü gündə Azərbaycanda əlhamdülillah aclıq yoxdur. Yəni acından ölən bir insan yoxdur. Toxundan amma ölən çoxdur. Yəni toxundan ölən nədir? Bax siz saydığınız xəstəliklər, təzyiq dediniz, şəkər dediniz. Bunlar aclıqdan əmələ gəlməz. Bunlar toxluq xəstəliyidir. Bu toxluq xəstəlikləri çoxdur. Mədə bağırsağın pozğunluqları, piylənmələr, sistem xəstəliklərinin özü, özülən vadiləsi pozğunluqları. Yəni bunlar Azərbaycanda bugünkü gündə olan xəstəliklərin 95% toxluqdan əmələ gələn xəstəliklərdir. Aclıqdan əmələ gəlmir. Və bu xəstələr də gedir həkimə. Əgər o həkimin özünün içində bir iman yoxdursa, bir Allah qorxusu yoxdursa və yaxud da namaz, oruc haqqında bilgisi bir yoxdursa, aclıq haqqında bilgisi yoxdursa, təbii bir mənalıdır ki, o sən oruc tutmaq olmaz. Amma işin gəl kökünə bir baxaq da. Adam nəyədən xəstələnib? Yeməkdən. Səhər yeyir, günorta yeyir, günortadan sonra da yeyir, axşam da yeyir, yatanda da yeyir, 5-6 dəfə yeyir. İnsan var ki, sənəsi səhərdən axşam işləyir. Bəli. Mən adam görmüşəm ki, səhər-səhər yumurta yeməyə 15 dənə yumurta yeyir. Ya qayxana qılıb 15 dənə yumurta yeyir. Təsəvvür eləyə bilmirəm ki, belə də insan olar 15 dənə yumurta yeyir. Və yaxud da bir adam görmüşdüm, deyir ki, mən qoyunun bu başını, ayağını, qarnını, 4 dənə ayağını, bir dənə başını, bir də qarnını. Deyir, bir qazana tökürəm, deyir, pişirəm, səhər-səhər hamısını yeyib gedirəm işə. Mən onu fikirləşə bilmirəm ki, məsələn, bizim ailə evdə, mən onu alanda, biz onu ailədə 2 günə yeyirik, 2 dəfəyə yeyirik. Onu bir dəfə bölürük yarısını. Bizim ailəmə, özüm 4 uşağım var, əlhamdülillah. Özüm yoldaşım, biz onu 2 dəfəyə yeyirik. Bir yarısını bir yeyirik, bir yarısını bir. Amma bu tək hamısını bir dəfə yeyir, deyir, gedirəmişik. Yəni, elə insanlar da var. Onlar da elə deyərdim ki, yemək üçün yaşayanlar insanlardır. İndi belə insanlarımız da var. Bu insanlarda xəstəlik əmələ gəlir və 11 aydan sonra birinci ay bizim belə deyək, diyet ayımız var. Onu da deyirik ki, tutma. Bax, məsələ burasıdır ki, o bir, son olmasa Allahın rızası var ki, o deyir ki, son olmasa bunu elə ki, ey insan, bu bir ay son olmasa bir ağzıma bir məhdudiyyət qoy ki, nə deyir bizə, bizdə evlənir yemə, da sən. Səhər yersən, axşam yersən, bir evinə gün ortadan yemirsən. Bir ağzıma məhdudiyyət qoy ki, bir balacana o
şlankların təmizlənsin, tullantıların təmizlənsin, metabolizman düzəlsin. Onu da olsa qoymuruq. Yəni biz həkimlər qoymuruq ha. Deyirik ki, yox olmaz, tutma. Sən oruc olmaz sənə. Get ye. Ha, bu zaten yeməkdən olub da bu günə düşüb. Qoy heç olmasa biraz yeməsin, da bir ay yeməsin da. Mən deyərdim ki, hər cürə xəstə mənə gəlir. Hər cürə xəstələr gəlir. Şəkər xəstəsi, təzyiq xəstəsi, yüksək xolesterin, sonra nə deyim, sistem xəstəliklərindən hamısında aclıq müalicəsi effektiv olur. Hamısında. Bax, şəkər xəstələri gəlir, dirənir, deyir ki, yox, nə danırsan, doktor, mən yeməyəndə əsirəm. Deyirəm ki, sən səhər-səhər dur, bismillah deyib orucunu tut. Nə qədərə vaxta tuta bildin, tut. Saat 3-ə qədər tutdun, tut. 4-ə qədər, 4 demirsən əsirəm. 3-də əsməyə başladın ki, sabahsı gün 1-də tut. 3-4 gündən sonra, 5 gündən sonra sən əsməyəsən. Yəni o əsmə də dedim səni öldürməyəcək. Sadəcə olaraq özgüvənsizliyin var. Özgüvənsizliyin 3-4 gündən sonra gedəcək. Eyb yoxdur. Ramazan bitəndən sonra sən 3-4 gündə qəzasın. Amma mütləq tut. Sən bunlara riayət elə. Bir dəfə mənim yanıma bir qadın gəlmişdi. Qaşqın idi yadımdadır. Al, bitir. 5-6 il olar bundan qabaq. Mən o qadına oruç tutturdum. Birinci əvvəlcə dedim ki, oruç tut, dedi, doktor sən nə danışırsan, mən ömrü boyu bir dəfə də oruç tutmamışam. Mən oruç tutsam ölərəm. Mən 10 dəqiqədən bir ağzımı satmalıyam. Dedim, yox, sən onda da getmir. Ya mən yazdıqlarımı da eləyəsən, orucda tutasın, ya da ki, mən heç nə deyən deyiləm. Hə, nəysə, o qadın getdi, yavaş-yavaş tutdu. O qadın, özü çox kökü. 130 kilo yaxın çəkisi vardı yadımdadır. Getdi başladı tutmağa, tutdu, orucunu tutdu. Ondan sonra bir aydan sonra gəldi girdi içəri, başladı ağlamağa. Nə tər ağlayır? Deyirəm ki, nə olur, niyə ağlayırsan? Deyir ki, doktor, o xəstəliklərim sağılması heç idi, Allah razı olsun. Çox yüngülləşmişəm, çox rahatlaşmışam. Amma mənə bir huzur gəldi ki, bu. Deyir, öz-özümü o qədər nifrət elədim ki, mən bu 60 ilimi hədər vermişəm gedib də. Bu 60 ildə mən orucu üzünə belə tərəf baxmamışam. Amma indi sən mənə bunu zorla tutturdun. Mən o qədər içimə huzur gəldi ki, istəyirəm hər gün oruc tutam. Dedim, yox, yox, hər gün oruc qadağandır ümumiyyətlə. Amma sən Davud orucu tuta bilərsən. Bir gün tuta bilərsən, bir gün tutmə bilərsən. Ən uzağı bunu eləyə bilərsən. Ya da ki, həftən 3-cü, 4-cü gün tuta bilərsən. Ayın ortaları var. 14-ü, 15-i, 16-sı bu günləri tuta bilərsən. Yəni, o qadın çox razı oldu, çox rahat oldu. Yəni onu mən misal çəkirəm ha. Bizim məsələn şəkər xəstəsi götürək. Gəlir şəkərli adam. Bir ay orucundan sonra 3 aylıq şəkəri də düşür aşağı, yüksək xolesterin də düşür aşağı, gizli şəkəri düşür aşağı. Yəni bütün göstəricilər aşağı düşür. Çox rahatlayır. Ümumiyyətlə insan 5-6 saat ac qalandan sonra insanda kənardan qida vasitəsi gəlmir. Metabolizmə zəifləyir, sakitləşir. Və zəifləmiş metabolizmədə insulin istehsalı, qalxı insan bədəndə insulinin miqdarı yüksələ bilərmi? Qlikogenin miqdarı yüksələ bilərmi? Xeyr. Qlikogen nə vaxt yüksəlir? Aldığımız enerjidən, yediyimiz yeməkdən sonra qlikogen qalxır. Biz bunu qəbul eləmiriksə, bugünkü gündə biz 14-15 saat ac qalırıqsa, bizim bədənimizə karbohidrat girmir. Qlikoza, şəkərin səviyyəsi qalxa bilər. Mümkün deyil qalxsın. Qalsa da bir-iki dəfə qalxa bilər. O da nəydən qalxa bilər? O oruç tutan insan əsəbləşir. O əsəbdən qalxa bilər. O da bir müddətdən sonra düzələcək. Qalan vaxtlar qalxmır. Mədaltı bəzi istirahat eləyir, qaraciyər istirahat eləyir, orqanlar istirahat eləyir və bu istirahatda öz-özünü yeniləyir. Ən gözəl odur ki, oruçluq vaxtı insan orqanları öz-özünü yeniləyir. Burada insan fəsad görə bilərmi? Mümkün deyil ki, insan fəsad görsün, ziyan görsün. Mümkün deyil. Sizin sözünüzü qüvvət, təəssüf ki, hazırda həkimlərimiz var ki, yəni həkimlər də insanları məhz oruç tutmaqdan yayındırırlar. Yəni insanlar da, yəni avam kütlə belə də, həkim olmayan, həkimə inanan kütlədə təbii ki, həkimin sözünü qulaq asır və fəsadı da belə bu formada olur. Allah sizə razı olsun, cavablandınız ətraflı. Mən deyərdim ki, indi Allaha həmd olsun, oruç tutan həkimlərimiz də çoxalıb. Bəli, indi çoxalıb, namaz qılan or həkimlərimiz çoxalıb. Yəni, əvvəlki ilə müqayisədə, məsələn, 10 il bundan qabaqki ilə müqayisədə indi çox çoxalıb. Yəni, biz onlara sevinirik, əlhəmdülillə, haqqı tanıyır, imanın tanıyır, dinin tanıyır. Bu nə gözəl. Bəli,
Və dediyiniz kimi həmin insanlarda artıq yəni bir növ belə bir şey var da cəmiyyətdə ki, yəni həkim artıq gedir, insanlar da artıq ayılıb. Ki fikirləşir ki, hə bu həkim də faizə işləyir, dərman alıb, dərman yazır, bahalı dərmandır. Ya gedir əvəzedici tapır, ya gedir Rusiya dərmanları tapır ki, hansı ki onu əvəz edəcək. Yəni artıq insanlar yavaş ayılıblar. Burada bir məsələ var. Mən sizdən o məsələ ilə bağlı bir fikir almaq istəyirdim. Bir də belə insanlar var ki, 2 ildir artıq yəni bütün dünya pandemiyadan əziyyət çəkir. Az qalarıq immunitet düşər. Az qalarıq nəm koronavirusa təzədən yoluxarıq falan. Yəni bir narahatlıq var. Əslində biz bilirik ki, bunun dediyimiz o həkimlər psixoloji cəhətdən də insanlara çox təsir edir. Hətta bu koronavirusa sonra insanlarda bir psixoloji problemə dayanır. Məsləhət görürlər ki, gedib psixoloji bir terapiyadan keçsin insanlar. Bütün bunları bir topik üçün toparlasaq, koronavirus, oruc, az qalmaq, bəli, həqiqətən ziyanlı mı, zərərli mi, nə dərəcədə təhlükəlidir? Birinci bayaq siz bir dediniz ki, o firma dərmanları yazan həkimlər zatlar düzdür. Firma dərmanları da baxır da, elə firma dərmanı var, həkim məcburdur onu yazmağa. Onu da deyim ki, bizim klinikada bizdə belə bir qayda var. Bizdə hamı müalicə olunmalıdır. Pulun varsa da müalicə olunmalısın, yoxsa da müalicə olunmalısın. Yəni bizdə Allah həmd olsun, biz ona şey qoymamışıq ki, insan müalicəsiz qalsın. Çünki məsələn kasıbdır. Gəlib bizə firmaya. Görürəm ki, kasıbdır. Amma mən bunun kasıblığını bilə bilmirəm axı. Mən ki, həqiqətən bu ehtiyacı var. Ona görə xeyriyyə təşkilatımız var, Damla. Yəni bizim yanımız yəni, bizim deyil, Damla təşkilatı var. Biz onlara deyirik ki, bunu araşdır. Həqiqətən kasıbdırsa, yetimdirsə, valideynin itirib yetimdir və yaxud da valideynlər xəstədir, uşaq xəstədir. Yəni o qədər Azərbaycan dili insanlar var. Araşdırırlar və biz görəndə ki, həqiqətən bunlar müalicəyət bunlar lazımdır və imkanları da yoxdur. Biz onu götürürük öhdəmizə. Hər şeyini eləyirik. Yeri gələndə onun əməliyyatını da başqa xəstəxanada, bizim xəstəxanada əməliyyat yoxdur, elətdiririk. Yəni adamın bütün problemlərini həll edirik. Bu bizdə həmişə var. Bütün günü o yolundan xəstələr də bizə müraciət edir, biz baxırıq. Elhamdülillah, biz onlara 5 manat xərcləyəndə Allah bizə 50 manat verir. Yəni mən ondan çox razıyam ki, Allaha həmd olsun. Allah bizə o imkanı verib və biz də bunu edirik. Yəni ona görə bizdə o klinikada o problem yox. Amma bəzən olur ki, bir də görürsən ki, elə də olur, bizi aldatmaq istəyirlər. Bax, məsələn, bir dəfə bir xəstə gəlib, aşağıda da deyib ki, mənim imkanım zadım yoxdur, bütün həkimlər pulumun zadını hamısını əlimdən alıb, nə bilim, nədir, nəsə pul verməyib. Buna deyiblər ki, belə demək yoxdur, almayın, gəlib mənim yanıma. Mən də kağızlarına baxıram, indi gəlib analizlərinə baxıram. Görürəm ki, bu adam, deməli, gedib sanatoriya var bizdə, bir dənə sanatoriya var. Bir dəqiqə Şenot dietası deyilən bir sanatoriya var Azərbaycanda. Bu şeydədir. Nohurgöl var ya Qəbələdə. Nohurgölün üstündə. Çox bahalı bir yerdir. Çox bahalı bir yerdir. Orda o deməli o Şenot özü müalicə edən həkimdir. İtaliyada oturur. Xəstə gəlir, xəstənin analizlərinə zadına baxır. Oradan kapsullar yazır, göndərir. Minimum 5000 dollardır. Gördüm ki, Şenotun diyotasından da alıb. Deyirəm ki, insanda biraz vicdan yaxşı şeydir. Da. Bax, sən burada 40 manata görəm, nə qədər dona girdin. Amma gedib Şenotun yatıcıyda qalmışsan və onun da müalicəsini alıbsan. 5000 dollar ona pul verin. Başladı Şenotu söyməyə. Mən bu nə qədər xəştədim, heç bir qəpik xeyri olmadı. Dedim, yox, söhbət ondan getmir. Sən onu da söyməyə, mən demirəm, söyəsən. O qədər pul ora vermişsən, amma sən 40 manatı burada min cürə sifət göstərdirsən ki, onu ödəməyəsən. İnsanda bir balacana mənlik yaxşı şeydir. Bax, bu 40 manat yetimin haqqıdır, yesirin haqqıdır, məzlumun haqqıdır. Bunların puludur da bu. Sən bunun haqqına niyə girib onu sənə eləyir, onu mənimsəyirsən sən. Nəsə utandırdım, getdi pulu ödədi, gəldi. Dedim, mən sənə baxmaram. Kasıb olsan, baxaram. Məsələn, xəstədir, gəlib, yorğundur. Yorğun. Biz yorulmuşuq özümüz, çox yoruluruq hər günün işin axırında. Görürsən ki, pulu varsa mən ona baxmıram. Pulu varsa, əgər artıq gəlibsə, eləyibsə, mən ona baxmıram. Amma imkansızdır, görürsən, gəlib, elə vaxt olur ki, deyilə filan yerdən gəlib, vallahi çox kasıbdır, mən onu qaçıb baxaram həmən. Görürsən ki, kasıb baxır. Yəni, mən
Heç vaxtı pullu tərəfə meyil eləməmişəm. Yəni pulludur, ay mən bəzi fəldə buna baxaq, belə bax. Onlar mənim önəmli deyil. Çünki Allah Taala mənə istədiyimdən artıq verib, ruzini verib. Və mən orada da durum cəmatı soymayım. Allah həm də olsun, o bir şey yoxdur bizdə. Burası belə. O ki qaldı indi pandemiya vaxtı immunitetin düşməsi və insanlar da bundan qorxaraq ki oruç tutmuyum, mən immun sistemim düşər, pandemiya görəm, koronatoram, ölərəm. Deməli, bu tək mənim fikrim deyil. Dünya alimlərinin artıq bir çoxunun da əksəriyyətinin fikri budur ki, insan bir il ərzində, ayda bir dəfə yox, bir il ərzində 24-35 gün arasında aclıq keçirdərsə, təxminən bir 20-25 saat aclıq, biz Ramazan orucuna nə tərdən gəlir, bu insan immun sistemində böyük bir nailiyyət əldə eləmiş olur. Bunu deyən xristiyan alimlər, daha müsəlman alimləri deyil. Yəni bunların geçdil fikirləridir. Niyə bunu, nə ilə izah edirlər? Bunu onunla izah edirlər ki, bütün il boyu insan bədənində, bəlkə də onun, o düşüncədə olan insanlar özü ilhamı oruçdan götürüb. Ola bilər, mən də onu düşünürəm ki, Ramazan orucundan götürüb, ilhamlanıb və o fikirə gəliblər. Bir il ərzində ki, insan qidalanır, insan bədənində çoxlu toksinlər əmələ gəlir. Bağırsağında əmələ gəlir, dərisin altında əmələ gəlir. Qaraciyərində çox əmələ gəlir, dalağında əmələ gəlir, beynində əmələ gəlir, damarlarının içərisində əmələ gəlir. Toksinlər nədir? Toksinlər odur ki, insan bədənində metabolizmadan sonra tullantı maddələri. Metabolizmadan sonra tullantı maddələri nədir? Bax, deyim, bunu da bir izah edeyim. Bax, məsələn, süt turşusu var, süt turşusu. Süt turşusu odur ki, insan qan vasitəsilə qida gəlir bizim toxumamıza, məsəl üçün qaraciyərimizə gəldi. Qaraciyərimiz qidalandı və qidalanandan sonra bunun ifrazatı var, tullantı maddəsi, limfa damarı ilə, həmin o tullantı maddəsi tökülür limfa damarı ilə və bu limfa damarı ilə gəlir bədəndə təmizlənir. Bax, o tullantı maddələrindən biri də süt turşularıdır. Limfa damarından əlavə bir də süt turşuları. Bax, bu süt turşuları gəlir, əvvəlcə gəlir kiçik kapilyaların içərisini tutur. Bu süt turşusu bir kimdə çox əmələ gəlir, tullantı maddələri, şəkər xəstələrində daha çox, kök adamlarda daha çox. Deməli, görürsünüzmü, şəkər xəstəsinin ayağını eşitmişsiniz də bir dənə mıxbatdır, gedib ayağını kəsirlər. Niyə kəsirlər? Normal adamda kəsilmir, yara sağalır, şəkər xəstəsində sağalmır. Bəzən kök adamlarda onlarda da sağalmır. Ona görə ki, o həmin süt turşularda, həmin tullantı maddələrdə gəlir kapilyarları tutur. Kapilyar qan dövranı yoxdur və yaxud da çox zəifdir. Elə vaxt olur ki, insan bədənində kapilyar qan dövranı cəmi 5% işləyir, 95% işləmir. Amma o insan vizual görürsən, görür, gəzir. Amma bu insan barı çəlləyir, bir dənə qığılcıma bənddir. Olsun, həmən hər şey üzə düşsün yatağa və pasiv vəziyyətə düşsün. Və ayağını bir dənə mıx batır, görürsən, aha, düşdü adam yatağa, çünki cəmi 5% kapilyar ona bəs eləmir ki, o yara sağalsın. Amma oruç tutanda, insan bədənində o kapilyarlardan tutmuş bütün tullantı maddələri yem kimin sağlam hüceyrələrimizin qidasına çevrilir. Bax, sağlam hüceyrələrimiz bizim, bugün vücudumuzda sağlam hüceyrələrimiz acdır. Oruc indi, əlhamdülillah. Sağlam hüceyrələrimiz acdır. Bunlar qida axtarır. Hamısı qida axtarır. Qida axtarında nə yeməlidir? Biri var ki, karbohidrat gəlib kənardan, yemişik, karbohidrat gəlib. O onun üçün gözəl, hazır qidadır, onu mənimsəyir. İndi gəlmir, orucuq. Bədənimiz, toxumalarımız acdır. Və bu toxuma başlayır, yan yörəsində xəstə toxuma hüceyrələri, qocalmış hüceyrələri, həmin o tullantı maddələr hamısını yeməyə. O xolesterin, işte damarların içərisində yığılmış xolesterin təbəqəsi, LDL-dir, HDL-dir, trigliserid, bunlar nə qədərdir? Onların hamısı tullantı maddələrdir. Onların hamısı yem olaraq çevrilir sağlam hüceyrələrimizin qidasına. Başlayır onları yeməyə. Ətrafını təmizləyir. Hər bir hüceyrəmiz öz ətraflarını təmizləyir. Vücud sonunda nə olur? Sonunda bizim bütün bədənimiz təmizlənir. Bax, bu bədəndə immun sistem aşağı düşə bilərmi? Mümkün deyil düşsün, mümkün deyil.
Əksinə, bir ay oruçdan sonra insan vücudunda elə bir sağlam immunitet əmələ gəlir ki, heç bir korona tutmuş, heç bir virus ona üstün gələ bilməz. Allah sizdən razı olsun. Bu dediyiniz məsələ ilə bağlı 2-3 gün öncə paylaşma eləmişdiniz. Şişlər, şiş hüceyrələrin, şişlərdən hüceyrələrin. Bəli, bəli. Biz ətrafımızda bunu təşviq eləmək üçün ki, yəni həqiqətən bu Allah həmd olsun. Allah bizə nə nəsib edirsə, onda bir fayda var. Bəli, bəli. Allah həmd olsun. Biz bütün o şeyləri təbəqədən olan adamlarla danışdıq. Qaldı indi öz müsəlmanlar, orucistanlar. Burada bir problem yaranıb ki, Ramazan ayında bəzən qidalanmada nələrdəsə səhvlik edilir. Yəni iftarda deyək və yaxud da imsakda deyək. Bu daha çox biz iftardan sonra problemini yaradır. Köp olur insanlarda, daha çox susuzluq əmələ gəlir. İmsak artıq səhər sahur dururlar. Baxmayaraq yemək yeyirlər, amma su içirlər, amma susuzluq gün boyu onları təqib edir. Füzuli həkim özü və ümumiyyətli müsəlmanlara nə tövsiyə edir? Özü necə qidalanır? Necə qidalanmalarını tövsiyə edir müsəlmanlara? Həm iftarda, həm imsakda. Deməli, birinci başlayaq imsakdan. İmsakda işlənmiş qidalardan uzaq olmaq lazımdır. İşlənmiş qidalar nədir? Məsələn, kalpasadır, sasiskadır. Və yaxud da bu kalpasanı, sasiskanı tək olaraq ana qida kimin qəbul eləməsinlər. Ana qida kimin. Tutalım ki, məsələn, yumurta yeyibsə, üstündən bir dilim kalpasa yeyə bilər. Yaxud da bir dənə, iki dənə sasiska yeyə bilər. Məsəl üçün. Ana qida olaraq sasiskadır, kalpasadır, bunu yeməsinlər. Çəkilmiş ət yeməsinlər səhər-səhər. Məsələn, kotlet elib yeyirlər, küftə yeyirlər, bunu da yeməsinlər. Çalışsınlar ki, tikə ət yesinlər. Niyə çəkilmiş ət yeməsinlər? Çünki çəkilmiş ət birinci mədə turşusunu özünə çağırır. Turşuluq yaradan bir şeydir çəkilmiş. Ümumiyyətlə, bütün mədəsi xəstə olan insanlara biz həkimlər və başqa həkimlər hamısı çəkilmiş əti qadağan edir. Dolmadır, küftədir, kotletdir, hamısı. Və çəkilmiş ət daha tez həzm olunur. Bizə lazımdır ki, biraz gec həzm olunan olsun. Ki, tez acmayaq, bağırsaq özü müəyyən qədər çalışsın, işləsin. Tez həzm olunan yeməklər bağırsaqları işlətmir. Sizin bayaq deyiniz o tikayət məsələsindən soyutməkdir. Bəli, soyutməkdir. Bəl, amma gec həzm olunan yeməklər bağırsaqları işlədir. Heç az da olsa səhər-səhər çalışmaq lazımdır. Köçdü, gülkələmdi, sonra adi kələmdi. Bunlardan biraz belə bir balaca nəvi, belə-belə. Düzəldəsən, məsəl üçün, qarışdırırsan, bir-birinə qoyasan, üstündən biraz alma sirkəsi və yaxud da limon şirəsi sıxmaq olar, biraz da zeytun yağısa deyib. Bunlardan bir kəsa, səhər-səhər yemək çox yaxşı şeydir. Bu həm bağırsaqları işlədir, həm susuzluqdan müəyyən qədər insanı qoruyur, həm də ki, insanın qəbiz olmasının qarşısını alır. Məsələn, oruç tutan insanlarda qəbizlik çox olur, onun qarşısını alır. Sonra susuzluqdan əziyyət çəkən insanlar axşamdan bir xörək qaşığı götürür, məsələn, Məkkə gülü istəyən götürür axşamdan. Bir üç stəkan suya, qaynar suya qarışdırsın. İliq olana qədər gözləyir tutaq. İliq olandan sonra və yaxud da elə səhər-səhərdə ona bir xörək qaşığı bal qarışdırıb içə bilər. Bu, gün boyu insanı susuzluqdan qoruyan ən gözəl vasitələrdən biridir. Buna Məkkə gülünün kompotu da deyirlər, şirəsi də deyirlər. Amma kompot biz deyəndə çox şirin nəzərdə tuturuq. Amma mən dediyim formada hazırlayanda çox yaxşı olur. Bal onu görəm qarışdıramış ki, Məkkə gülü təzyiqi salır, balla qarışdıq olanda təzyiqi salmır. Amma turşməzə bir dadı var və o bütün gün boyu insanı susuzluqdan qoruyur. Sonra səhər-səhər çox şirin yeməklər yemək məsləhət deyil. Çünki bu da adamı susadır. Tortdur, şirniyyatlardır. Bunları səhər-səhər yeyilməsə yaxşıdır. Heç olmasa yiyən insan o şirniyyat elə bir xəstəlikdir ki, o da bir xəstəlikdir. Böyük bir söhbəti mövzusudur. Yiyən insan heç olmasa bunu yemək istəyir, axşam yesin. Səhər-səhər yeməsin. Çünki axşam yeyir, suyanda da su içə bilir. Səhər-səhər bunu eləyə bilmir. Axşam isə gələndə, biz axşam da baxıb görsən ki, 3-4 sürə yemək hazırlayıb qoyuruq və yaxud da ki, iftara çağırırlar. İndi də Allah'a müşkür, hamının evində hər şey var. 4-5 sürə yemək eləyib qoyurlar. Bu qəti düzgün deyil. Mən hara gedirəm bunu təbliğatına aparım ki, qardaş, bir sulu qoydum, bir də ki, normal yemək qoydum, bəs eləyir bu. İnsanları zəhərləmək lazım deyil. Bildik də indi Allah sənə verib, varın var, dövlətin var. Bir cürə yemək qoy. Bir cürə yemək ən sağlıqlı yeməkdir.
O sulu yeməyə gedin. Bir 5 dəqiqə, 10 dəqiqə getdin namazı qıldın, orucu. Bir şey bir yüngül bir 10 dəqiqə namaz qılmayan da 10-15 dəqiqə gəzinsin, eləsin, gəlsin. Bir balacana mədəsi biraz yeməyə alışsın heç olmasa. Bir dəfə bunun hamısını yeməyə doldurmasın. Ondan sonra ikinci dediyim o bir cürə yeməyi ikinci dəfə yeməkdə yesin, heç vaxt köpməz. Və oruçluqdan da sonra indi gör nə gözəl bizim Allah Taala bizə deyərdim ki, belə nimətlər verib. Gör təravih namazları. Oruçluqdan sonra axşam namazını qıldın, gecə namazını qıldın, sonra başlayırsan təravih namazlarına. Bütün deyərdim ki, elə köp zat hamısı da ondan gedir. Mən çox vaxt elə məscidə yaxındır, biraz elə piyadada gedirəm. Mən gedib gələndə də elə heç bir köp zat hiss eləmirəm. Çox sağ olun, Allah razı olsun. Bir son sual verəcəm. Son sualımız demək siz bayaq qeyd elədiniz, Allah həmd olsun, artıq müsəlman olan həkimlərimiz, yəni mömin olan həkimlərin sayı artır və onlar da artıq insana, pasientlərə müraciət edəndə müəyyən olaraq həm insaf, həm digər tərəfdən məsləhət verir. Mən yadıma gəlir ki, hətta bir 10 il falan əvvəl bir bel fəqərəmdə bir problem yaranmışdı. Hərəkət edəmdə, hətta qalxında stoldan yapışıb durdu, qalxırdım ayağa. Getdim bir həkimin yanına. Həkim çox qəşəng bir sözdür. Mən bilmirdim namaz qılan. Təbii ki, indi heç bir həkim pasiyentə yaxınlaşanda, yəni onun dəxli yoxdur, orada desin ki, yəni namaz qılan yoxsa yox. 2-3 prosedurdan sonra dedi ki, mən özüm namaz qılıram, sənə də məsləhət görürəm ki, namaz qılanda məsələn biz ki səcdəyə gedirik. Səcdəyə gedəndə fəqərələr aralanır və bir növ bel rahatlaşır. Yəni mən deyir, hətta həmin ərəfədə biraz səcdədə daha çox qalmağa çalışıram ki, bir belim rahatlaşsın. Yəni sən də yəni bu vəziyyətdə mənə yəni o prosedurlar deyir ki, yəni sən də belirlə. Namaz qılarkən nə baş verir siz bizim müsəlman həkimimiz? Bizə bir bununla bağlı düzdür, qısa-qısa vaxtlarda məlumat paylaşmışsınız. Bəli. Amma bununla bağlı bir deyərdiniz fikirlərinizi. Birincisi o beli deyim ki, bel ağrılarından əziyyət çəkən insanlar və belinin ağrısının olmamasını istəyən insanlar səcdədən çox ruhçuya fikir versinlər. Ruhçu. Ruhçunun belə xeyri daha çoxdur. Bax, biz də baxırsan qıraqdan ruhçunu və yaxud da səcdəni toyuq dənləyən kimi eləyirlər. Onun heç bir faydası yoxdur. Amma o ruhçunu ki, bir dərindən gəldim, tam bir 90 dərəcəni aldım, tam 90 dərəcəni. Və o vəziyyətdə də bir 3-5 saniyə durdun, bir 10 saniyə yaxın dayandın və ondan sonra qalxdın. Bax, onun hər bir insan özün də yoxla. Hər bir insan onu ruhçuda belinə nə qədər fayda olduğunu görür. Belinə. Sonra gəldi səcdəyə gəldik, səcdədə. Səcdədə də biz alnımızı yerə qoyub qaldırırıq. Qoyub qaldı, məsəl üçün deyirəm, indi biz deyəm, bax, başqa da qoyub qədər görmüşük ki, eyni toyuq dənləyən kimi, bir saniyə içində qoyur qaldırır. Amma səcdədə də səcdə anı var ki, o alnı ki yerə qoyuldu və orada da bir onu 10 saniyə, 15 saniyə gözlədin. O gözləmə müddətində başa yaxşı qan gəlir. Həmin müddətdə başa yaxşı zəngin qan gəlir. Və qalxandan sonra oturdun ki, qalxdın, oturdun. O oturma anında da bir balacana gözləmək lazımdır. Heç olmasa bir Subhanallah, bir dərin bu sözünü deyib qutarana qədər gözləmək lazımdır. O anda təzəndən qan geri qayıdır. Və bir də səcdə eləyirik, yenə o qan gəlir və bir də qayıdır. Yəni, götürəndə bütün namazı sünnətləri ilə birlikdə hamısını hesablayanda 80 dəfə insanın beyni yuyulur. Ona deyilər, beyin yuyulmaz. O, hər gün 80 dəfə yuyulan beyində beyin xəstəliyi əmələ gələr. Mümkün deyil, əmələ gəlsin. Bu, bilirsiniz, nə zaman əmələ gələ bilər? Bu insanlar, hansı insanlarda əmələ gələ bilər? Onun genetikasında nəsə bir problem, genetik strukturunda bir nəsə var ki, məsəl üçün, olur da, məsələn, görürsün, ən sağlam qidalanan insanlarda da belə xərsəng əmələ gəlir. Bu, nadir hallarda olur. Ancaq ümumən götürəndə bu insanlarda beyin xəstəlikləri olmur. Beyin xəstəlikləri nədir? Alzheimer'dir, Parkinson'dur, sonra sklerozdur, beyin qan dövranının pozunluqlarıdır. Bunlar oruç tutan adamlarda, namaz qılan insanlarda çox az olur. Ümumiyyətlə, namazın, orucun, abdəstin, gündə kimi 3-5 dəfə abdəst alınır.
Ayaqlar yuyulur, qollar yuyulur, üz yuyulur, boyun, qulaqsa. Bunların hamısı insanda. Bax, bugün məsələn biz paltarımızı çıxadırıq, görsən çarç-çarç-çarç-çarç. Bir adam bir adamdan görüşür, elə bir şey elektrik vurur. O, ona deyirlər statik enerji. Bax, o abdəstini tez-tez alan insanlarda o statik enerji insan bədənindən uzaqlaşır. Bunlarda bu azalır. İnsan negatif yüklənmədən azalır. Görürsünüz, məsələn, yorğun hiss eləyirsiniz öz-özünüzü. Nə qədər yorğun gedib, yəni yaxşı ürəyindən bir dəstəmaz alanda adam elə bir təzələnir. Hamısı budur ki, yəni Allahdan gələn nə varsa, orada insan üçün heç bir ziyan ola bilməz. Heç deyərdim ki, bütün dünya alimləri yığışsa da ki, bax burada nəsə var, ziyan insan var, boşunadır. Mümkün deyil ziyan olsun. Hamısında bir şəfa var, hamısı bir nemətdir. İnsan elə o qayda ilə yaşayanda özünü də çox rahat hiss eləyir, çox əmin olur, rahat olur, həm ruhi cəhətdən əmin olur. Oruç, Allah Teala deyib, oruç tut, tuturuq. Bir ay tut, tuturuq. Desəkdir, 3 ay tut, tutacaq. Desək, 3 ay yeməyi yeməyəcək. Niyə? Biz bunu eləyirik. Buradan bizim qazancımız nə olur? Buradan bizim qazancımız ruhi, ruhumuz qidalanır. Ruhumuz qidalanır, ruhumuz zənginləşir. Nə qədər biz cismimizin ancaq elə cismimiz sağlam olsun, cismin sağlam olsun. Cismin sağlam olsun, ruhin xəstə olsun. Bu insan cəmiyyətə nə yararı olacaq ki? Ruhu xəstə insanla cəmiyyət nə faydalanacaq? Heç bir faydası olmayacaq. Mən doğrudan deyirəm. Yəni bu ruhu xəstə insanlar, psixologiyası xəstə insanlar səhərdən axşama qədər onun bunun paxıllığını çəkən, qeybətini qıran, bax bu işlərlə məşğul olan insanlardan cəmiyyət nə fayda götürəcək? Heç bir fayda götürməyəcək. Düzgün əqidəli, sağlam insanlar, Allahın dediyi yolla gedən insanlar cəmiyyət üçün də faydalıdır, özü üçün də faydalıdır və Allah da o insanları sevir. Allah həmd olsun. Allah sizə razı olsun. Həm dəvətimizi qəbul edirik, həm bu qədər məsləhətlər veririk, dəyərli məsləhətləriniz üçün. Allah sizin hər evinizə, həm də işlərinizə bərəkət versin. Amin. Cümləcəməyin. Bununla da bugünkü ilk verilişimiz başa çatdı. İnşallah gələn verilişlərdə yeni qonaqlarla qarşınızda olacağıq. Allah emanət olun. Sağ olun. Dedim çox zərər, mənə suallarım yəsə var idi. Oruç Dejdarıxı qutana qədər danışmalısın. Bizim uşaqlar telefonu götürür. Deyirsən, deyirəm ki, avala, gətir bura telefonu. Deyir ki, o atayla 70 vəzarət qasılar. Deyirəm ki, gətir bura telefonu. Allah sağ olun, Allah sizə razı olsun. Sizin əsar xüsusə.